geschlossen, der Gerichtsfall. Böyle bu mahkeme kapalı kesildi. Ama mahkemenin kapalı kesilmesi bu beynəlxalq müqavilələrin ve Avropa mahkemesinin tesislerine tamamıyla zidd. Ama siz gezet bizim məcəllə, bu qapalı keçirilmə norması olan məcəllə 2000-ci ildə qəbul olunubdur. Konvensiyanı biz 2002-ci ildə ratifikasiya eləmişik. Amma o məcəllənin özündə yazılır ki, bu məcəlli ilə beynəlxalq müqavilə arasında ziddiyyət olduqda beynəlxalq müqavilə tətbiq olunur. İndi bizim proses başlayır. Əgər cənab ombudsman o görüşmək istəyirsə sədrlə, mən sədrlə danışdım. O cənab ombudsmanı qəbul edir. Ona icazə vermir. O öz reportunda bunu yazsın. Bəlkə sədrin özündən xahiş eləsin onu. Maybe you've met with the chief of the sport and asked her that I come and I want to see that they are not touched. Okay. Chance. Шанса никакого. Они не пустят? Нет, не освободят. Их не освободят. Это уже решено? Нет, он имеет в виду, что они сейчас написали отвод судье, который закрыл судебный процесс. И сейчас рассматривает их заявление об отводе судье. Либо это заявление будет отклонено и останется тот же судья, и процесс останется закрытым, либо придет новый судья. Но мера пресечения в виде заключения под стражу все равно будет избрана. Я больше чем уверен. Это точно, как бы, мы будем ждать после решения суда, но опытный адвокат говорит, что потому как они все организовывают, можно предполагать больше вероятность.